Gəlin gecəyə Mədəd Quliyevdən. Mədəd Quliyevdən bir şey danışım, gülün. Əziz vətənlərim, dəyərli soydaşlarım, bilirsiniz ki, Mədəd Quliyev oğlu Petuxdur. Bunun oğlunun Petux olduğunu bilməyən adam yoxdur. Mədəd Quliyevin oğlunun ikisi də Petuxdur. Biri biraz mədəni, yəni bir balaca şey Petuxdur. O birisi çerezçür Petuxdur. Deməli, nə olubdur, sizə deyirəm. Mədəd Quliyevdə bilirsiniz ki, daldan basmayınca Mədətə, Mədətin şeyi durmur. Mədət hər zaman demişəm, Dövlət Sərhəd Xidmətinin rəhbəri Elçin Quliyevdən, leytinant, baş leytinant olandan sevişirlər onlar. Hətta Hilton Otelin axırıncı mərtəbəsinin təmiz, onlar öz sevişmə yeri eləmişdilər oranı özləri üçün. Mədət Quliyev, bilirsiniz, cavan arvad aldı, o arvadı da Robert dincəldirdi. Robertdən uşağa qalmışdı, onu da dedim. Nəsə uzun sözün qısası uzatmayaq çox. Mən bu Robert, Robert dedim, Robert evindən çıxmır Mədətin. Belə elə bütün məmurlar biyabr oldular, dedilər, bu nədir? İndi biz şey eləməyik, Mədət, Mədət deməyimizə baxmayın. O nazirlər bir-birinin götünə barmaq eləyirlər. Yəni dedilər, bu nədir? Sən Robert belə, Robert elə. Nəsə, üzə düşdü Roberti. Robert də, bu da ailə də üzə düşdü. Robert gəlmir. Robert bunun arvadınla yatmır, arvadını dincətmir deyə arvada da mıx lazımdır, cavan arvadı var. Deməli 26-30 yaş özündən balaca darbadır. Sözüm ondan yox, bunlar iskustivini mıx evdə var, evə alıblar, Fransadan zakaz eləyiblər. İskustivini mıx, yəni elə bir ki, arvadı bunun götünə soxur belə, bu da arvadına belə, buna seks oyunu deyirlər, seks oyuncağı deyirlər buna. Və toşnut ətə oxşuyur, ət kimidir də elə bir ki, ət kimidir. Yəni, ətdən, həqiqi şeylə bu saxtası o qədər də bilinmir. Deməli, o qədər həvəsdə olurlar, o qədər nəli olublar, arvadı buna möhkəm soxub deyə içəridə bağırsağını zədəliyib, orada mikrob düşübdür, orada gedə pis fəsad olubdur və deməli, bu Mədət Quliyev gedibdir İsraildə yoğun bağırsağından malicə olunubdur. Arvad danla soxurmuş ki, belə-belə bu bundan şeyləsində, şeyi tərpənsin, bundan şeyləsin.